Gecəniz xeyir millət. Yayın ilk günlərini yaşayırıq və siz İctimai Televiziyanın efirində yeraltıya baxırsınız. Mən Fidan və DJ Mehrac bugün sizə növbəti live konserti təqdim eləyəcək. Ekrana yaxın oturun, yeraltıdasınız. Avtandil, necəsən? Çox sağ ol. Avtandil, necə hiss edirsən özü bir yeraltıda? Yaxşı hiss edirəm. Bugün bizi nəyinə sevindirəcəksən? Musiqilərim. Karantin dövrü sənin üçün necə keçdi ümumiyyətlə yaradıcı baxımından? Əla, yaxşı keçdi. Maraqlı sesiyalar elədik, yazdıq, pozduq. 2-3 dənə track yazdıq. Əla, mənim üçün çox super keçdi. Yəni, əslində, mən belə yaradıcı insanlar üçün daha çox fayda aldı. Yəni, zaman qısadır, telefon atsan qırağa, iyi başdan işləməyə. Prinsipsə, mənim üçün yaxşı oldu, faydalı oldu. Nə kimi yeniliklər kəşf edir? Bəlkə özündə, yaradıcı insan həmişə özündə nələrsə axtarır da, özündə nələri kəşf elədin, ya da proyektlərdən danışa bilərsən? Əslində, hə. Birinci albumdan sonra ikinci albumu işləməyə başladım. İkinci albumdan iki track üçün bitirmişəm. Hə, daxildə nə dəyişiklik baş verib deyən? Yəni, birinci albumu baxıram, deyirəm, yaxşı deyir. İkinci album daha maraqlıdır. Eksperimentlər aparıram, collaborationlar eləyirik. Yəni, baxa görə nə alır, necə indi. İkinci albumum yaxşı olacaq, belə. Mən buna əminəm. Gələcək layihələr haqqında hansısa bir məlumatlar verə bilərsən, ekskluziv məlumatlar? Heç nə, indi ancaq işləmək lazımdır. Restart vermişəm, konkret başlayacağım listələri bir-bir bıraxmağa. Kliplər, belə sobunu, konsert olsa konsertlər, olmasa elə prosta belə çıxışlar eləyəcək. Ha, amma ucaya başlayacağım da, yəni start vermişəm, daha ucaya saxladığım materiallar ucaya işıq üzü verəcəm, görəcək. Gələn ayın 5-də, 6-da bir dənə də release eləyəcəm, görə necə alınır. Okey, uğurlar sənə.
Buralar necəsiz? Əla. Əla, super. Yaxşı olun, bildiyim qədər ilk dəfədə yer altıdasınız. Layihə haqqında nə düşünürsünüz ayrı-ayrılıqda? Layihə haqqında yəni nə düşünmək olar ki, super layihədir. Təşkilatçılığa görə təşəkkür edirik. İlk dəfədir buradayıq, inşallah uğurlar. Belə düşünürük ki, gözəl olacaq. Uşaqlar, bəs niyə rəssam? Bu yəni biraz uzun məsələdir. Ya var, var bunun tarixçəsi və məncə bizə maraqlıdır. Var. Sadəcə qısa olaraq elə rəssam deyilməsi. Yəni bu uşaqlıqdan mənə verilən addır. Yəni rəsm bacarığından gəlib. Onda uğurlar sizə uşaqlar, dinləyək sizi. Çox sağ olun. Çox sağ olun. Çox sağ olun. Bircə kəlmə gəl demem, duyum ətrini yenə. Baxışlar dəli etsin, divanən olum yenə, divanən olum yenə. Bircə kəlmə gəl demem, duyum ətrini yenə. Baxışlar dəli etsin, divanən olum yenə, divanən olum yenə. Darıxmışam əzizim, duyam ətrini yenə. Ötənləri yad edək, bir də mənim o yenə. Bu həyatdı belə oldu, heç nə edə bilmədim. Ümid varsa cananım, qayıt nə olar geri. Bircə kəlmə gəl demə, duyum ətrini yenə. Baxışlar dəli etsin, divanən olum yenə, divanən olum yenə. Bircə kəlmə gəl dinlər, duyum ətrini yenə. Baxışlar dəli etsin, divanən olum yenə, divanən olum yenə. Yadımda mı bir vaxtlar, neyniyərsən deyərdim. Əgər səni itirsəm, dəli olaram dedim. Dərdindən hələ divanəyəm, mən həminəm, eyniyəm. Bircə sözüm bəs edər, bircə kəlmə gəldinə. Bəlkə də vuruşa bilmədi sona kimi sevgimiz. Ürəyimi tam sənə verdim, bütöv ola bilmirəm indi. Və nə qədər həsrət gərəkir qürurun təslim üçün. Üzümdə gəlmir, gəlin deyim ki, bağışla mənə. İçində danışmaqla bölüşmək olmur bilirsin. Mən sənin səssizliyinə vurğunam ilk gün kimi. Mənim deyil olduqlarım, mən deyiləm olduğum. İlk dəfə olsa da bircə kəlmə gəl demə, duyum ətrini yenə. Baxışlar dəli etsin, divanən olum yenə, divanən olum yenə. Bircə kəlmə gəl demə, duyum ətrini yenə. Baxışlar dəli etsin, divanən olum yenə, divanən olum yenə. Karantin dövründə yəni yeni mahnılar üzərində işlədik, coverlar şəklində. 3 nəfər, Cavidan Fatih, Şahin Əlizadə, bir də mən yeni coverları paylaşdıq. Çox da xeyirli oldu, yəni paylaşımlar cəhətdən bizə xeyir oldu. Okey, bəs gələcəyinə hansı planlarınız var? Bəlkə konsert vermək kimi bir plan idi? Hər bir müğənin kimi əlbəttə ki, mənim də konsert vermək fikrim var. Daha fərqli, daha səviyyəli işlər gələcək inşallah. Onda uğurlar sənə. Çox sağ olun. Bir dəfə. Əsdi külək ömrümə, gözəl keçən günləri alt üst eylədim. Yarpağa döndü ürək, apardım onu külək. O incə baxışları mən gördüm niyə. Qara gözlər ürəyimiz, hər qara gözlər məni izlər. Qara gözlər könlümü yandırar, qara gözlər, qara gözlər. Qara
gözler yüreğimi ister, kara gözler beni ister. Kara gözler gönlümü yandırar, kara gözler, kara gözler. Bilmirəm bu nə işdi, üzündən örpək düşdü, gözümə şimşək düşdü, alışdı yenə. Alıma yandı göylər, qəlbimdə qaldı gözlər, dilimdə qalan sözlər, döndü nəğməyə. Qara gözlər ürəyimi üzər, qara gözlər məni üzər. Qara gözlər könlümü yandırar, qara gözlər, qara gözlər. Qara gözlər ürəyimi üzər, qara gözlər məni üzər. Qara gözlər könlümü yandırar, qara gözlər, qara gözlər. Kara gözler beni ister, kara gözler könlümü yandırar, kara gözler, kara gözler. Kara gözler yüreğimi üzer, kara gözler beni ister. Kara gözler könlümü yandırar, kara gözler, kara gözler. Kara gözler yüreğimi üzer, kara gözler beni ister. Kara gözler könlümü yandırar, kara gözler. Kara gözler, kara gözler, kara gözler, kara gözler. Hoş geldin Yeraltı'ya İlkin. Hoş gördüm. Özünü necə hiss edirsən? Əla, yani çok yaxşı. Bu karantin dövrü sənə hansı yeniliklər ərsəyə gətirməyə kömək elədi? Yani en azından mütaliə elədim, kitab oxudum. Yani daha çox sözlərə, yani söz ehtiyatımı artırdım. Yani bu yani mənim üçün ən böyük şeydi. Yani karantində oturub evdə ancaq kitab oxuya bilərdim. Mahnılarımın sözlərini özün yazırsan? Bəli, özüm yazıram. Sənin indi gələcəyə hansısa bir planların var ki, bizə ekskluziv açıqlama verə bilərsən? Gələcəyə planlarım əsas ixtisasımla bağlıdır. Yəqin ki, özüm kompüter elmlərində oxuyuram, yəni proqramistəm. Əsas o sənətin üstünə yiyələnəcəm yəni. Yəni musiqi sənin üçün bir növ hobbi kimi? Təxminən, hə, elə bir şey. Göstərirəm deyəndə gözləri gözlərimə bəzən hissləri gizlədirəm anla baxışından anla sevgimi içdən göstərirəm deyəndə gözləri gözlərimə bəzən hissləri gizlədirəm anla baxışından anla asılıdır duyğular bir baxışından axşam gün batışında göz yaşın yaz yağışından yarışır amma bizdən danışır olmasan günəşim doğmaz bir də qocalar amma yaşa dolmaz sevən sənsiz olmaz ki gəl aramıza bizə gələn yolları hörək bu şəhəri bizdən birinə bəxş edib yaradan qəstən bilirəm içdən ağlayıb üzdən gülürəm bir neçə günlük ayrı qalanda anla baxışını anla anla baxışını anla anla baxışını anla anla baxışını anla sevgimi içdən göstərirəm deyəndə gözləri gözlərimə bəzən hissləri gizlədirəm anla baxışını anla sevgimi içdən göstərirəm deyəndə gözləri gözlərimə bəzən hissləri gizlədirəm anla baxışından anla şansımla sevgim birim birə birim bilmir axı birim bilən mən kimsənin qədrini bilənmirəm deyə hər kəsi qazanıb bitirmişəm dağlara lalə bəzər bir bağçanı güllər bəzər mən
benim ömrüme geldiğin günden. Buralar sensiz çölden beter. Onun sevgisi mene göre eram. O boşluğa düşmeye varam beli. Onunla gemi onu daram beli. Anla beni bakışından anla. Anla bakışından anla. Anla bakışından anla. Anla bakışından anla. Anla bakışından anla. Sevgimi içten gösterirem. Değende gözleri gözlerime. Bazen hisleri gizledirem. Anla bakışından anla. Sevgimi içten gösterirem. Değende gözleri gözlerime. Bazen hisleri Kenan, hoş geldin Yeraltı'ya. Çok sağ ol. Ne düşünürsen bu layihe hakkında? Çok güzeldi çünkü gençlere diyeyim şans veririz ki orada iştirak etsinler. Pop kulturanı, rap kulturanı ilerleyebilirsiniz. Ve düşünüyorum ki daha yaxşı olur inşallah geleceğde. Çünkü bu gençler yetişir, yeni stil, yeni janr yetişir. İnşallah daha güzel olur. İnşallah. Sənin yaradıcılığının əsas mesajı nədir? Mesajı odur ki, mahnıda təkcə mahnıda daha melodik olsun. Musiqi daha melodik olsun. Musiqi yeni bir janr gətirmək istəyirəm. Görüm alınsa daha yaxşı olar inşallah. Ümumiyyətlə musiqi sənin həyatında hansı pillədədir? Nə deməkdir sənin üçün musiqi? Ən əsas pillədədir çünki o mənim həyatımdır və mən məncə musiqisiz heç yaşaya bilmərəm. Karantin dövrü hər əmiz üçün bir rol oynadı. Kimsə refresh oldu çıxdı, kimsə hansısa bir fikirlərində dəyişiklik elədi. Yaradıcı baxımdan yəqin ki, hansısa bir işlər görmüsən. Evdə oturdum, musiqi yazdım. Yəni daha depressiya düşdüm, daha gəm mahnıları yazdım. Bəli. Okey, onda uğurlar sənə. Uğurlar, xoş gəldin. Allah razı olsun, çox sağ ol. Вспомни тот день, да, мы были как будто вместе, ничего и не жалея. Мы писали свой роман, я понял, что болен, и каждый мой шаг это чувство. Уверен, что ты не забыла мои сонные глаза. Обманула нас любовь, поигралась и ушла. Пообещала, что придет, я уверен, наврала. Болен я, болен я. Заразила ты меня, моя, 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 милая. Заразила ты меня, моя, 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 моя. Убегает время вспять, я теряю контроль. Понимаете, почему время давит на любовь? Все потеряли, мы же не в кино. Книга не писала то, что слышал от нее. Мои строки, как картины, но разрушили ее. Нас морально все тревожит, это глупая любовь. Не блестят твои глаза, я тонущий корабль. Я весь час разгадаю. Заразила ты меня, моя, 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 милая. Заразила ты меня, моя, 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 милая. Tofiq, əhval ruhiyyən necədir? Əladır, möhtəşəmdir və daha da əla olacaq düşünürəm səhnə performansından sonra. Xoş gəlmişsən Yeraltıya, ilk dəfə sən Yeraltıda. Bizim layihə haqqında nə düşünürsən?
Sizin layihə haqqında çox pozitiv düşüncələrdəyim, çünki hər zaman izləyirəm və mənə ən maraqlısı odur ki, daim burada yeni və çox da Azərbaycan musiqisində eşitmədiyim musiqiləri eşitirəm və çox istedadlı gənclər görürəm. Həqiqətən böyük əhsən üçün sizin komandaya. Siz özdə tez-tez yenilənirsiniz, yeni treklər buraxırsınız, kliplər buraxırsınız, aktiv işləyirsiniz. Yəni bu işin piki nədir sizin üçün? Bir hədəfiniz var? Ümumiyyətlə bu işin məncə piki yoxdur. Yəni hər ənin öz ağlına məqsədləri var. Mənim təbii ki hədəfim var. Hədəfim isə hələ uzun illər sonra olacaq. Ona görə indi çalışmağa davam və öz yerimi tutmağa çalışıram. Və mən bildiyim qədərilə tez-tez Eurovision seçim turlarında iştirak eləmişsiniz və inşallah sizi Eurovision səhnəsində görmək ümidi ilə. Təşəkkür edirəm, minnətdaram. Sizi yola salıram səhnəyə. Çox sağ olun. Gecə şəhəri işıqları ayrılıq yağışı onun yanında ürəyi bir də səfər notları vardı o ona müptəlaydı şirin ama yalan sevgilə soyuq şüşəyə adını yazdı isti nəfəs ilə möcüzə dolu bir həyat vəd edildi gözləri necə unutmaq mümkündür axı bu cür gözəli bağışla əlvida olacaqsın sözləri qırılmış ürəklər bir də necə sevəydi Işıqları ayrılıq yağışı onun yanında ürəyi bir də səfər notları vardı o ona müddəlaydı şirin ama yalan sevgilə soyuq şüşəyə adını yazdı möcüzə dolub bir həyat vəd edildi gözləri necə unutmaq mümkündür axı bu cür gözəli bağışla əlvida olacaq son sözləri qırılmış ürəklər Ən çox özüm xoşum gəldiyim mahnılarımı ifa edəcəm. İki mahnı olacaq. Amma mənə gəlir ki, bu ifalar
daha çox sosial şəbəkələrdə izlənilib. Onların içində ən yaxşı deməyək, ən çox istədikləri mahnıları ifa edəcəm və ən son çıxartdığım mahnını da ifa edəcəm burada, ikisinin arasında olacaq. Əla, bəs sənin üçün əsas olan nədir? Öz sevdiyin musiqini eləmək, yoxsa hamının bəyənəcəyi trendə uyğunlaşacağın bir musiqilər? Özüm yazanda mahnıları, söz musiqiyi özüm yazıram, özüm çıxartdığım mahnıları. Özüm daha çox, belə deyək, türklər demiş ki, etkilənəndə belə, biləm ki, məni dinləyən adamlar daha çox həvəslənəcək o mahnıla gözləyəcək belə çıxmasını. O qulasında daha çox xoşlara gələcək deyə düşünürəm. Bir də canlı çıxışlardan biraz uzaq qaldın da bu ərəfədə. Təbii ki, biraz üzücü oldu həmin momentlər. Amma yenə deyirəm, yaradıcılıqda çox inkişaf oldu həmin anlarda. Çünki öz mahnıları yazmağa daha çox vaxt oldu. Okey, xoş gəldin Yeraltıya. Buyur, onu da səni dinləyək. Xoş gördük. Uğurlar. Darıxmıram heç səndən ötrü, deyəsən heç vecimə də deyilsən. Neçə gündür yuxularda görüşmürüm, daha əvvəlki sakini deyilsən. Neçə gündür darıxmıram heç səndən ötrü, deyəsən heç vecimə də deyilsən. Neçə gündür yuxularda görüşmürüm, daha əvvəlki sakini deyilsən. Uzaqlaş, tükənir daha hövsələm, nə qədər gec deyil hələ, danışmaq istəmirəm. Uzaqlaş, bağladım köhnə dəftəri, daha bezdirib zəngləri, əllərimlə sağ olar. Neçə gündür daha səni axtarmıram, deyəsən heç vecimə də deyilsən. Neçə gündür yuxularda görüşmürük, əvvəlki sakini deyilsən. Uzaqlaş, tükənir daha hövsələm, nə qədər gec deyil hələ, danışmaq istəmirəm. Uzaqlaş, bağladım köhnə dəftəri, daha bezdirib zəngləri, əllərimlə sağ olar. Uzaqlaş, tükənir daha hövsələm, nə qədər gec deyil hələ, danışmaq istəmirəm. Uzaqlaş, bağladım köhnə dəftəri, daha bezdirib zəngləri, əllərimlə sağ olar. Uzaqlaş, tükənir gedir hövsələm, nə qədər gec deyil hələ, danışmaq istəmirəm. Uzaqlaş, bağladım köhnə dəftəri, daha bezdirib zəngləri, əllərimlə sağ olar. Tomas, necəsən? Yaxşıyam, yaxşıyam. Baxmayaraq ki, karantindən çıxmışıq və bir ay, iki ay evdə oturduq. Əladır vəziyyət. Yəni, bildiyin evdə oturdun da, hə? Oturdum, oturdum. Mən yaxşı və düzgün vətəndaş kimi bütün qaydalara riayət elədim. Əslində, böyük bir dəyişim olmadı. Sadəcə uzun müddət rəssamlıqdan uzaqlaşmışdım. Ona qayıtdım və yenə rəsim çəkirdim. Evdə boş vaxt tapmışdım. Biraz coverlar çəkdim və s. Belə, yəni, çox böyük bir dəyişim olmadı əslində.
Aa, rəssamlıqla da məşğulsan. Sənin üçün rəssamlıq daha əsasdır, yoxsa musiqi? Ümumiyyətlə, musiqi nə yerdədir sənin üçün həyatında? Rəssamlıqla musiqini bir tuta bilmirəm, çünki mənim təhsilim rəssamlıq təhsilidir. Amma musiqi daha çox hobbiydi. İndi yavaş-yavaş qaldırmaq istəyirəm bir səviyyəyə, biraz təhsil artırmaq. Amma yəni mənim üçün ikisi də fərqli-fərqli. Yəni nə ona yox deyə bilərəm, nə buna yox deyə bilərəm. Və sən üçün musiqi, bax, sən sevdiyin musiqi nə eləyirsən, yoxsa çalışırsan haradasa trendə uyğunlaşasan? Yox, sevdiyim musiqi nə eləyirəm. Trendə uyğun yox. 10 nəfər də olsa mənim dinləyicim olsun. Anna, xoş gəldin Yeraltıya. Xoş gördük, çox sağ olun. Otağımın qapısı üzünə açıq bugün. Ürəyimdən fərqli, ürəyimdən fərqli. Gəl otur içəridə, bax pəncərədən çölə. Təzə qonşu qız gəlib, təzə qonşu qız gəlib. Hissət özünü öz evində, telefon bir əlində. Danış kimlə istəsən, danış nə qədər istəsən. Səhv axtarma sözümdə, yox çıxmamışam özümdən. Oxuduqca qaçır dadın, dünən inboxun açıq qalır. Damla damla damlar, gözdən adamlar. Çıx, get, qapı sol tərəfdədir, yeni yol hədəfdədir. Damla damla damlar, yaş yox adamlar. Çıx, get, qapı sol tərəfdədir, yeni yol hədəfdədir. Otağımın qapısı, üzünə bağlı bugün, ürəyimdən gəlmir. Səni sevmək gəlmir, ged otur içərədə. Soruş özündən niyə, sənə sevgim az gəlir, sənə sevgim az gəlir. Hissət özünü öz evində, həyatın öz əlində. Yaşa kimlə istəsən, yaşa nə qədər istəsən. Hissət özünü öz evində, həyatın öz əlində. Yaşa kimlə istəsən, ya da nə qədər istəsən. Damla damla damla. Yeni yol hədəfdədir. Damla damla damlar, yaş yox adamlar. Çıx, get, qapı sol tərəfdədir. Yeni yol hədəfdədir. Ruhiyyə necədir? Superdir, yəni burada da atmosfer çox superdir. Yəni hər şey aladır bir sözlə. Nə deyim? Yeraltıda ilk dəfə sən layihə haqqında nə düşünürsən? Mədə layihə haqqında çox şey demək olar. Həqiqətən də çox böyük bir uğurlu layihədir və İctimai TV demək olar ki, Azərbaycanda bir ilk etdi. Belə bir layihəni TV-yə daşıdı. Bunun üçün ilk növbədə əlbəttə hərkəsə təşəkkürlərlə, sən özüm doğmaqla fidan. Çox böyük bir addım idi yəni ki, Azərbaycan üçün və bunu elədiniz. Yəni, buna görə respektlik növbədə. Çox sağ ol. Demək, indi sənin böyük bir, geniş bir kütləyə özünü təqdim eləməyə şansın var. Özün haqqında qısaca danışsan, nə danışardı, nə olardı bu? Bilmirəm, əslində, bəzən mənə deyirlər ki, hə, rap, amma əslində, yəni göründüyü kimi də rap deyil. Alternativ musiqini daha çox üstün tuturam. Fərqi yox, hansı janr olur olsun. Və yəni əslində musiqiyə hobbi kimi başlamışam. Amma yəni düşünürəm ki, artıq professional məşğul olmaq vaxtıdır. Yəni ola bilər. Hər hansı bir musiqi təhsilin yoxdur. Yoxdur, amma gələcək üçün uşaq vaxtı skripkaya getdiyimi nəzərə almasaq yoxdur bəli, amma gələcək üçün deyə bilmərəm, ola bilər. Gələndə onu nəzərə alaq, o da çünki var. Onda belə baxıram ki, izləyicilərimizi sevindirəcəyik bu gün.
Bəli, əlbəttə ki, sevindirəcək. Onda gəl, mən səni çox yubadmayım, uğurlayım səhniyə. Buyur, səhnə sən. Çox sağ olun, təşəkkürlər. Günəş doğur buralara anımla, təkrar olunmaz dil əkvanilla. My baby, give me your, give me your, give me your, la la la. Günəş doğur buralara anımla, təkrar olunmaz dil əkvanilla. My baby, give me your, give me your, give me your, la la la. Bir qızı gördüm elə, dondum qaldım yerimdə. Cənnətin qoxusunu gəzdirirdi ətrində. Çətin ki kimsə bunu yaşayan mənim kimi. Mən onun üçün yaradaran cənnəti yer üzündə. Söz bəs etməz bunu deyim, kəsilir nəfəsdə. Fərqli tərz və fərqli game, fərqlidir hər kəsdə. Qəlbim ona saldım ev, gedim tez ona deyin. Azadlığa düşkün ruhum onsuz indi qəfəsdə. Gecələri gündüzlərə qatıb yerə yazıram. İçimdəki sənsizliyin içindəm hazıram. Əgər birdən ulduzlara çatmaq istəsəm, mənə xəbər elə bilin, bil ki mən dünəndən hazıram. Ey, razısansa denən biley. Bir yerdə yaşaya bilmiriksə bir yerdə öley. Amma çətin ki o mənim yazdıqlarım oxusun. Onda bu nəğməni ona özün çatdır dəli küley. Güneş doğur buralara anınla, təkrar olunmaz dil əkvanilla. My baby, give me your, give me your, give me your, la la la. Güneş doğur buralara anınla, təkrar olunmaz dil əkvanilla. My baby, give me your, give me your, give me your, la la la. Onun gözləri təmizdir, ruhu göylərdən təmizdir. Buraxa bilmirəm axı, dəmri döyərlər isti-isti. Sevgi yaman gəlizdir, təkrar olunmaz bir isti. Ürəyə girdi səməntiqədir, astam istim mənəni, la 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 la. Mən nəfəs ola bilmirəm, bunu anla. Demərəm, heç vaxt düzələcək zamanla. Çün yaralara məhəm deyil yalanlar. Əksinə vurub yıxır adamı yerə. İlahi yenə zəlzələ. Divarlar üstümə gəlir, tez 112-yə zəng elə. Bu başqa dünyadır, onun ruhu məskənim mənim. Sanki vulkanikada mən orada təkcə sakinəm. Və heç kəs sevə bilməz onu mənim sevdiyim kimi. O mənə baxır görmür mənim onu gördüyüm kimi. Elə bir gülüşü var ki bütün ruhuma yayılır. Elə bir isti səradakı sərin bulaqlar kimi. Güneş doğur buralara anımla, təkrar olunmaz dil əkvanilla. My baby, give me your, give me your, give me your, la la la. Güneş doğur buralara anımla, təkrar olunmaz dil əkvanilla. My baby, give me your, give me your, give me your, la la la. Artıq sənə geniş kütlə bir baxır efir vasitəsilə. Sən Ceyhunu tanıtmaq istəsən, bu qısa olaraq necə olardı? Qısa olaraq rokun trap, rap-lə biraz qarışıq olardı məncə. Kafe həyatı və musiqi, bunları bir arada tutmaq alınır? Arada olur, məndə bir skuter var. Yolda xarab olmuşdu, qalmışdım belə, əlim mazut falan idi. Yəni biri gəldi ki, o Sirat Qaqa falan, salam necəsin? Əmin olur. Sənin musiqiyə aid hədəflərin var hər hansısa? Yoxsa bu sadəcə hobbidir sənin üçün? Əslində işimə baxanda, mənim işimə baxanda bu hobbi kimi yanaşıram. Sırf iş kimi yanaşmıram. Amma mən nə vaxtsa mən bundan gəlir gütsəm, əlbəttə ki, mən buna iş kimi yanaşacağam və daha ciddi hazırlaşacağam. Onda gəl səni qrupunla bir dinləyək. Thank you.
yanır otağında. Perdeye de kölgen düşürsen göz günün kabağında. Kar da yağır küçelere, üstüm başım olup kar. Aynini kalın giyin çölde tufan var. Tufan var, tufan. Karantin rejimi benim hayatımda daha produktif olmağı öğretti biraz. Yani belə deyim, əvvəllər daha az mahnı işləyirdim. Yani öz bəstələrim baxımından. İndi daha çox bunun üzərində işləyirəm və bir iki dənə mahnı özüm bəstələmişəm və bir də ki pul yığmağı öyrətdi. Canlı infalardan da uzaq qaldım. Bir müddət çıxışlar da olmadı. Yəqin ki çox darıxmısan. Dəhşət çox darıxmışam. İndi ən azından biraz bunları canlı yayınlarla, Instagramda, Facebookda bunlarla biraz necə deyim, ötüşdürməyə çalışdıq ki ən azından tamaşaçıların qarşısına çıxa bilək bir növdə olsa. Ancaq səhnənin yerini təbii ki vermir. İndi səbirsizliklə gözləyirik ki yenidən qızışsın işlər, hər şey yenidən hər şeylə yeni işlərlə qarşılarına çıxaq. Planda nələr var? Planda dediyim kimi təzə yazdığım mahnıları, yəni onları studiya şəraitində belə deyim, yazmaq, onları işıq üzünə çıxarmaq istəyirəm. Bir də başqa bir proyektim var. Onu da inşallah tamaşaçılarla tanış eləyəcək qısa bir zamanda. Bir də ki, bunu da qeyd eləməyə yadımdan çıxardım. Şahin Əlizadə və Zaur Kərimli ilə birlikdə bizim Evdə Qal layihəsi çərçivəsində bir proyektimiz oldu. Orada da biz fərqli Azərbaycan mahnılarının coverlarını belə deyim işlədik. İndi görək YouTube-dan onlara da baxarlar.
Her halde ki, o layihənin mesajı ne? İnsanlar evde kalıp musiqi dinləsinler bu. Eynən, eynən. Yani bütün sənətçilər kimi biz de, belə deyim, nacizane desek, bir katkımız olsun istedik. Həm tamaşaçılarımızı, dinləyicilərimizi boş koymak istemedik, həm də ki, özümüz boş yanmadıq. Hərə öz ev şəraitində nəyisə ötürməyə çalışdı. Bu enerji kimi, bir musiqi kimi. Məncə uğurlanılır. Məncə də. Yeraltı izləyicilərinə buradan nə demək istəyirsən? Yeraltı izləyicilərinə demək istəyirəm ki, uşaqlar, arada yerin altından çıxın. Sənət adamı üçün bir emosional, bir musiqiçi adamı üçün bir biraz sıxıcı keçir. Amma çalışırdıq Instagramda, Facebookda mahnı oxuyaq, paylaşaq, dostlarımızı, izləyicilərimizi, dinləyicilərimizi sevindirək. Bu karantin dövründən hansısa bir yeniliklər, yeni tracklər, yeni parçalar var? Hazırlanır. Sir olaraq qalsın elə ki. Kiçik bir ekskluziv eləsək bəs? Yox, istəyirəm tamaşaçıları biraz bu həyəcanda saxlayım. Okey, bu sənin seçimin doğurlar sənə. Çox sağ olun. Mən bir solmaz yarpağım ki, çiçəkləri bəzərim. Mən bir susmaz duyğuyam ki, ürəkləri gəzərim. Mən sənin üçün ömrüm boyu cəfalara dözərim. Sənsiz güllər açılmasın, axar çaylar dayansın. Oxur
keşke yarın oyansın, oyansın. Yol vermene gül dermişem sevdiğim için aparım. Ben bir susmaz duyguyam ki yüreğleri kezerim. Ben senin için ömrüm boyu cefalara dözerim. Sensiz güller açılmasın, akar çaylar dayansın. Oku bülbül belki eşittiğimiz ekser sesleri bugün yeraltı sahnesinden eşittik. Ve tabii ki Barat, Ferit, Mehraç ve bütün yeraltı heyeti olmasaydı bu hayata geçmezdi. Yeraltıdaydız. Geceviz hayra kalsın millet. Yeraltı